Bilirsiniz, bu məsələ bütün ehtimallar, ya ehtimalların belə deyək də yaşama haqqı var. Bu günləri biz ehtimal eləyib, orada bu məsələnin gündəliyə salınıb-salınmaması bu gün aktual deyil. Yəni, məlum deyil ki, miqrasiya məsələsində Qarabağdan köç eləyən ermənilərin bir daha geri qayıtması miqrasiya olaraq gündəliyə salınıb, yoxsa salınmıb. Yəni, bu, lakin bu məsələni, yəni belə qeyd edək ki, ermənilərin, Qarabağdan köçmüş ermənilərin Azərbaycan Qarabağa yenidən geri qayıtması hələ ki mümkün deyil. Niyə mümkün deyil? Olmaya bilər, Anar bəy. Baxın, ancaq bu gündəm məsələsidir. Çünki Avropanın özünə də lazım olan bir məsələdir. Yəni, Avropa ümumiyyətlə miqrasiyadan son dövrlər əziyyət çəkir. Yəni, bilirsiniz, tək bu günlər biz əgər Ermənistandan ora miqrasiya eləyənlərdən danışmırıq. Həm də yaxın şərq dövlətlərindən çox ciddi miqrasiya var. Əlbəttə, Ukraynadan gedənlər daxil. Ukraynadan var, yaxın şərqdən var. Çox ciddi miqrasiya var. Yəni, bunun qarşısını almaq üçün Avropa Birliyi çalışır ki, bütün ciddi cəhdlə çalışır ki, bu miqrantların qarşısını hansı formada alsın. Bilirsiniz ki, Suriyadan da xeyli miqrant Avropaya gəlib, Almaniyaya gəlib və bu günləri Qəzza zolağında müharibə gedir və ondan bağlı miqrantlar var. Və bizi maraqlandıran əsas məsələ siz deyən kimi ermənilərin Qarabağa qayıtması məsələsidir ki, bu da orada müzakirə olunsa belə, bilirsiniz ki, biz Azərbaycan tərəfi ermənilərin buradan zorla köçürülmüşdür. Bəli. Könüllü olaraq ermənilər buradan gediblər və Azərbaycan tərəfi də bəyan edibdir ki, həmin insanlar, ermənilər, Qarabağdan köçən ermənilər Azərbaycan vətəndaşlığını qəbul etdikdən sonra sərbəst şəkildə Azərbaycan ərazisində, yəni Qarabağda məskunlaşıb yaşaya bilərlər. Azərbaycan pasportunu aldıqdan sonra. Bu bizim bir əsas prioritet və əsas şərtlərimizdən biridir. Çünki əgər Azərbaycan ərazisində yaşayırsansa, sən Azərbaycan vətəndaşı olmalısan. Ancaq ermənilər uzun müddət orada yaşamaqlarına baxmayaraq, bəzilərinə hətta bilirsiniz ki, Rusiya pasportları, yəni bilim, Ermənistan pasportları və s. bununla yaşayıblar. Və miqrasiya məsələsində, ermənilərin geri qayıtması məsələsində bizim də alternativ bir təklifimiz var. Bizim də bilirsiniz ki, 200 minə qədər Qərbi Azərbaycandan azərbaycanlılar deportasiya olunubdur. Və adekvat olaraq, əgər onlar bura köçəcəksə, bizim əhalimiz, azərbaycanlılar öz ana vətənlərinə, öz torpaqlarına, yəni dədə-baba torpaqlarımıza köçmək. Təmin olunmalıdır. Təminat birmənalı olmalıdır. Yəni, əgər ermənilər bura gələcəksə və dediyim kimi, biz bunun qarşısında Azərbaycan dövləti olaraq biz səs çəkmirik. Şərtimiz var, şərt əməl olunmalıdır. Ondan sonra ermənilər geri qayıtmaq kimi məsələlər gündəmə çıxa bilər.